İslandiyanın Össur şirkətinin istehsalı olan bu ortopedik protezler qazilərimizə müxtəlif şəkildə tutmağa imkan yaradır. Yəni onlar əllərini istədikləri şəkildə hərəkət etdirə biləcəklər və istədikləri böyüklükdə əşyanı əllərində saxlaya biləcəklər. Protezlərin digər bir üstün cəhəti də ondan ibarətdir ki, onlara vaxtaşırı proqram yeniləməsi gəlir və həmin protezlərin taxıldığı bütün qazilərə bu şəkildə iPod'lar təqdim olunacaq və onlar həmin yeniləmələri izləyə biləcəklər. Bu protez çiplərlə, yəni bədən ətrafını kəsilmiş bədən ətrafında əzələ kütləsi ilə hərəkət edir. Həmin əzələ kütləsinin hərəkətə gətirilməsi bu protezin funksionallığını təyin edir. 6 növ tutulma sahibdirlər. Yəni istər nazik bir şey tutmaq, istər böyük bir stakanı, məsələn, stuluna su götürüb içmək və bunun kimi bir çox 36 növ tutulma sahibdir. İlkin mərhələdə yuxarı ətrafları amputasiya edilən 10 qazi yüksək texnologiyalı protezlərlə təmin ediləcək. Protezlərin alındığı İslandiya şirkətinin Rusiya nümayəndəliyinin mütəxəssisləri protez ortopedik istehsalat və reabilitasiya mərkəzində qazilərdən müvafiq ölçülər götürdü. Artıq bu bir neçə gündür yuxarı ətrafları amputasiya olunmuş qazilərimizin protezləşdirilməsini həyata keçirməyə başlamışıq. Yuxarı ətraflarında amputasiya olan qazilərimizin sayı 29 nəfərdir. Onları ən son texnologiyalı bioelektrik protezlərlə təmin edilməsini planlaşdırmışıq. Artıq bu istiqamətdə biz lazım olan komplektləşdiriciləri və avadanları ölkəyə gətirilməsini təmin etmişik. Şuşada gələn döyüşlərdə noyabrın 7-ci yaralanmışam. Sol biləyimi və gözümü itirmişəm. Bugünkü gündə sağ olsun dövlət rəhbərliyi bizləri protezlərlə təmin edirik. Birinci ölçülər götürüldü, sonra əzəllərin siqnal verilməyi yoxlanıldı. Yəni, hər şey çox gözəl gedir. Protezlərin təqdim olunduğu qazilərə fərqli rəng və ölçülərə malik əlcəklər də təqdim olunacaq. Qeyd edək ki, qazilərə yüksək texnologiyalı protezlərin verilməsinə 2020-ci ilin dekabrında başlanıb. İndiyə qədər 142 vətən müharibəsi iştirakçısı son nəsil protezlə təmin edilib.